NATO Rusya ilə həm qarşı durmaya, həm də qarşılıqlı fəaliyyətə hazırdır. Hər şey Moskvanın mövqeyindən asılıdır. Bunu NATO baş katibi Jens Stoltenberg El Mundo'ya müsahibəsində deyib. İnanıram ki, biz Rusiyaya aydın siqnal göndərməliyik. Onlar toquşma istəsələr, biz buna hazırıq. Əgər əməkdaşlıq etmək istəsələr, biz buna şad olacağıq. NATO öz üzvlərini qorumağa hazırdır. Rusiya ilə diyaloq gücə, möhkəmliyə söykənməlidir. Rusiya ilə danışmalıyıq, ehtiyatlı davranmaq və diyaloq arasında heç bir ziddiyyət yoxdur. Moskva ilə münasibətlərimizin daha yaxşı ola biləcəyini inanmasaq da, diyaloqa davam etməliyik. Çünki vacib əlaqələri və münasibətləri davam etdirmək lazımdır. Silahlanma yarışından qaçmaq üçün silahlara nəzarəti düşünün. Onlar bizim qonşumuzdur, maraqları var. Xüsusən sərhədlərdə toquşmalardan qaçmaq lazımdır. Norveçli bir siyasətçi olaraq Rusiya ilə işləmək təcrübəm çoxdur və bunun mümkün olduğunu bilirəm deyə Jens Stoltenberg vurğulayıb.